baxırsınız. Qarabağda turizmlə bağlı bir çox layihələr işlər planlaşdırılır. Bunu Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zink Schmidt deyib. Onun sözlərinə görə ilkin halda Qarabağda prioritet məsələ infrastrukturun qurulmasıdır. Hazırda işğaldan azad edilmiş ərazilərdə həm aeroport, həm yollar tikilib və tikilməkdə davam edir. Əminəm ki, növbə bizim layihələrə də gələcək. Əsas məsələ odur ki, hökumətin ümumi siyasətində Qarabağda turizmdə mühüm rol oynayır.